Ali təhsil müəssisələrə qəbul qaydalara uyğun olaraq siz bilirsiniz ki, birinci mərhələdə buraxılış imtahanında toplanılan 30 bal, 300 bal və sonra ikinci mərhələdə müvafiq imtahanlarda 400 bal toplayıb ümumi müsabiqəyə maksimum 700 balla qatılmaq mümkündür. Bu il həmin o imtahan bir dəfə keçiriləcəkdir və bu imtahanın indiki demək vəziyyəti nəzərə alaraq biz planlaşdırırıq ki, iyulun 20-sindən sonra keçirək. Ola bilsin ki, bu tarixlər dəyişsin, amma ardıcıllıq ondan ibarətdir ki, əvvəlcə 9-cu və 11-ci sinifin buraxılış imtahanları keçiriləcəkdir və sonra qəbul imtahanları, ali məktəblərə qəbul imtahanları ikinci mərhələsi həyata keçiriləcəkdir. Bu imtahanlar demək necə nəzərdə tutulmuşdur, həmin qaydada aparılacaqdır, amma bu imtahanların da məzmunla əlaqədar olan demək yeniliyi ondan ibarətdir ki, aprel, may, iyun ayında proqramda nəzərdə tutulan demək mövzular onlar bu imtahanın proqramından çıxarılacaqdır. Təkrar edirəm ki, bu proqramlar indiyə qədər dərc olunmuşdur. Bundan əlaqədar jurnallar çıxmışdır. Həmin təxirə salınan mövzular haqqında məlumat bizim saytımızda PDF şəklində yerləşdiriləcəkdir və çox xahiş edirəm kim bundan məşğul olacaqsa konkret olaraq yalnız rəsmi saytımızdan olan məlumata istinad edəsiniz.